Koronavirus infeksiyası ortaya çıxarkən onun varlığına inanmayanlar ailəsində yolxanlar olduğunu görəndən sonra inanmağa başladılar. İndi də vaksinlərlə bağlı eyni sözlər danışılır. Bunu Nazirlər Kabineti yanında Operativ Qərar Qəhrəman Brifingində Elmi Tədqiqat Tibbi Profilaktika İnstitutunun direktoru professor Adil Allahverdiyev deyib. Amma mən burada əsasən bir şeyi vurğulayacağam ki, bu zudağının görünməyən tərəfinə. Bu vaksin nədir? Vaksinə vas çəkmək istəyənlər öncəylə bu buzlağının arxa tərəfini görsün, ondan sonra verdiyi qərar ən doğru qərar olacaqdır. Ümumiyyətlə bizim vücudumuz, bütün canlılar bitkilər olsun, hansı olur olsun, bizim yaşamamızın bir təməl əsası vardır. O da bizim immun sistemimizdir. Bir dövlətin yaşaması üçün ona nə lazımdır? Hərbçisi, askeri və polisi lazımdır. Askəri, polisi olmayan dövlət nə olar? Yıxılır. Və ən zamanda bir vücudun da yaşanması üçün onun o müdafiə sistemi, yəni immun sistemi lazımdır. Və bu immun sistemi varsa, çalışırsa, o zaman sağlamlıq vardır. Immun sistem yoxsa, o zaman sağlamlıq yoxdur. Bəs bu immun sistemini biz qorumaq üçün necə, bu yaratmaq üçün nə olur? Bunun arxasında nələr durur? Təbii ki, hər şeydən öncə vaksinizasiya, vaksinlərin olması, onların uygulanmasından ibarətdir. Professor Adil Allahverdiyev həmçinin qeyd edib ki, eyni ailədən bir neçə nəfər yoluxur. Digərləri isə yoluxmur. Bu da immunitet sistemi ilə bağlıdır. Vaksinasiya tam başa çatana qədər maskalardan istifadə etməliyik.